Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Türkiyədə Prezident Rəcəb Tayyib Ərdoğanın vəzifəsini müvəqqəti olaraq Vitse-Prezident Cövdət Yılmaz icra edəcək. Axar az xəbər verir ki, bu barədə qərar rəsmi qəzetdə dərc olunub, məlumata görə. Buna səbəb Ərdoğanın ABŞ-a planlaşdırılan səfəri olub. Qeyd edək ki, Prezidentin sentyabrın 21-26-dək davam edən səfəri ilə əlaqədar Türkiyə Konstitusiyasının 106-cı maddəsinə uyğun olaraq Prezidentin vəzifələrini Vitse-Prezident icra edəcək.